Bugün Naxçıvan Şəhər Sanitar Təmizlik İdarəsinin bir qrup əməkdaşı iş şəraitinə etiraz olaraq işə çıxmaqdan imtina ediblər. Onlar Naxçıvan Muxtar Respublikası Ali Məclisinin qarşısına gələrək çalışdıqları yerdə təhqir olunduqlarını, işləmək üçün heç bir şəraitin yaradılmadığını bildiriblər. İşçilər deyir ki, əvvəllər maaşları daha yüksək olub, lakin sonradan onlara verilən məvacib azaldılıb və bu barədə onlara öncədən xəbər verilməyib. Bizim maaşımız 674 manat idi. Heç bir əsas göstərilmədən, heç bir sərəncam ortaya qoyulmadan bizim maaşımız 674 manatdan yendirdilər 629 manata. 629 manatdan da yendirdilər 560 manata. İndi bu fəhlələrin tələbi ondan ibarət ki, biz bilmirik ki, dəqiq bizim stabil maaşımız nədir. Bu hal haradasa bir 4 aydır, 5 aydır davam edir. Fəhlələrin tələbi bundan ibarətdir. Ki, stabilini bilinsin ki, bu əməkçinin adı nə olacaq? Ailəsini dolandırmaq. Hamı burada bir keçərək gəlib. Banka borcu olan var, tükana 300-400 manat borcu olan var. Biz işləyirik ayın axırına qədər. Özü maaşı böyün alacaq, səhər deyirlər ki, maaşınız falan qədər, 70 manat kəsib, 60 manat kəsilib. Mən banka bir ay pulumu verməsəm, kasıb adamı, apab qoyacaq içərimə. Maaş tələb elədik, dedik ki, bizim maaşımız nədir, nə deyil, bizə deyin, biz ayın biridir. Bilək, gedək özümüzə iş tapaq. 300 manat böyün üçün mənə ödəmir, ailəmi ödəmir, bu yoldaşı ödəmir. Məcburi surətdə biz də qaldıq, dedik müdürümüzə. Müdürümüz dedi ki, qardaş, gedin, hara deyirsiniz, deyin. Təhqir elədilər bizi. Biz də məcbur qaldıq, gəldik, çıxdıq Ali Məclisə. İşçilər deyir ki, hətta idarədə olan maşınların da yanacağı yoxdur. Qalmış ortada. Sübücə vermiş iş istəyir. Bax, maşınların heç biri çıxmır, benzin yoxdur. Verilib, aha, maliyyə deyib, pulu ödəmişik. Haradadır, bilibmir. Məsələ ilə bağlı əraziyə gələn Naxçıvan Şəhər Sanitar Təmizlik İdarəsinin rəisi Arzu Qurbanov işçilərin etirazının əsassız olduğunu bildirib. Qurum rəisi qeyd edib ki, ötən ilin avqust ayına kimi işçilərin hər birinin 2 maaş kartı olub və onlar yüksək məvacib alıblar. Ancaq qarşıdakı günlərdə onların maaş məsələsi öz həllini tapacaq. Amma haqqında bağlı bunu deyə bilərəm ki, bundan köhnə qaydada yoldaşım adına, kimisə adına, qohumunun əqrabasının adına əmək kartları verilibdir. Qeyd-i qanunu belə deyək də, onların işlərini görüblər, onların kartlarının əməklərini də bunlar istifadə ediblər. Bu da avqust 2023, avqustun 1-2023-cü tarixdən akt əsasında qol çəkilib təhvil alınıbdır, o kartlar ləğv olunubdur, dövrdən çıxarılıbdır. Əməklərin üstlərindən maddi yardım kimi verilibdir. Noyabr, fevral 2024-cü tarixində bu maddi yardım şəklində verilən əməklərin üstünə əlavə əməkə əlavə kimi verilib, tutqu cəlb olunubdur, heç bir təhqir olunmayıbdır, heç bir ayrı bir söhbət deyilməyibdir. Qurum rəsmisi həmçinin bildirdi ki, tender elan olunub, nəticələr bəlli olan kimi ləvazimatlarla bağlı problem də aradan qaldırılacaq. Ceyhun Məmmədov, Aytən Sakitqızı, Əli Xudiyev, APA TV.